Şuşa ilinin ilk böyük tədbiri Xarı Bülbül Beynəlxalq Folklor Festivalının keçiriləcəyi tarix dəqiqləşib. Mədəniyyət Nazirliyindən bildirilib ki, festivalın 12-14 may tarixində keçirilməsi nəzərdə tutulur. Qeyd edək ki, tədbir Mədəniyyət Nazirliyi, Heydər Əliyev Fondu və Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsinin təşkilatçılığı ilə baş tutacaq. Qeyd edək ki, Şuşada iyulda Vaqif Poeziya günlərinin, avqustda Muğam televiziya müsabiqəsinin final mərhələsinin və qaliblərin qala konsertinin keçirilməsi planlaşdırılır.